Azərbaycan bu günlər postsovet məkanını götürəndə yeganə subyekt kimi bir dövlətdir. Nə Belarus, nə Ukrayna, nə Moldova, nə Gürcüstan, nə Ermənistan, nə də bütün o Mərkəzi Asiyada olan keçmiş postsovet respublikalar. Heç biri bu günləri dünya siyasətin, xarici siyasətin subyektinə çevrilə bilməyib. Azərbaycan bunu 2-ci Qarabağ savaşdan sonra bacara bilib. Bundan qabaq biz də obyekt olmuşduq hər zaman. Amma indi biz bunu sübut eləmişik və bunu bizi istəyən də qəbul edir, bizi istəməyən də qəbul edir. Və mən 2 həftədir Bakıdayam və bu 2 həftə ərzində mən sizə deyə bilərəm, Gürcüstanın prezidentinin səfəri, Azərbaycan prezidentinin Çinə səfəri, Kaya Kallasın Azərbaycana səfəri, siz bayaq qeyd elədiyiniz İran prezidentinin səfəri və bu yaxında eşitdiyimə görə İsrailin baş naziri. Bu 5 dənə səfəri sadəcə bir səfər kimi də qalan şeylər xırdalaya bilər, amma 5 də hamı da Bakıya gəlib. Niyə görə? Deməli, Bakı hansısa mərkəz. Yəni ki, bunlar bu regional səfərlər deyil. Yəni ki, adətən belə bir səviyyəli siyasətçilər ya belə ölkələrin nümayəndəsi gələndə həmişə gəlirdilər Bakı, Tiflis, Yerevan. Belə gedərdilər də. Yəni ki, region bir səfər idi. Amma artıq bunlar nə Tiflisə, nə Yerevana gedirlər. Bunlar Bakıya gedirlər. O nə deməkdir? Deməli, biz bu regionun lideriyik. Biz bu regionun söz sahibi.